Qarlı hava şəraiti ilə əlaqədar son 2 gündə 60 nəfər Respublika Təcili Təxirə Salınmaz Tibbi Yardım Mərkəzində müraciət edib, bu barədə təbibdən məlumat verilib. Qeyd olunub ki, mərkəz həmin günlərdə gücləndirilmiş iş rejiminə fəaliyyətini davam etdirib, son 2 gün ərzində müraciətlərin sayında artım qeydə alınıb. Yanvarın 14-ü və 15-də hava şəraitinin kəskin dəyişməsi ilə əlaqədar müxtəlif travmalar səbəbiylə 60 nəfər təcili tibbi yardıma müraciət edib. Müxtəlif bədən xəsarətləri, xüsusilə aşağı ətrafların travması səbəbiylə onlara ilk yardım göstərildikdən sonra hər biri profil üzrə xəstəxanaya təxliyə olunublar deyə təbibdən məlumat verilib.